Bir müddət əvvəl həbs olunan hüquq müdafiəçisi və jurnalist Rauf Sultanov məhkəmənin qərarı ilə azadlığa çıxıb. Kanal 13-ə müsahibə verən Sultanov həbs olunma səbəbləri və sonrakı fəaliyyəti haqqında danışıb. Rauf bəy, artıq bir neçə gündür ki, azadlığa çıxmışsınız. Sizi ilk olaraq təbrik edirik və istəyərdik ki, azadlığa çıxmışsınız və bundan sonraki fəaliyyətiniz nə ilə bağlı olar? Yenidən jurnalist fəaliyyəti, eyni zamanda hüquq müdafiəçisi kimi işinizi davam etdirərsiniz, yoxsa bu həbs artıq sizin fikirlərinizi, planlarınızı dəyişdirdi. Hörmətli Cavid bəy, məlumat üçün bildirim ki, mən həbs olunduqdan sonra mübariz işlərim daha da çoxalıb, nəinki azalıb. Yəni, hökumət mənə həbsə sürüklədikdən sonra mən öz fəaliyyətimi davam etdirəcəyimə daha israrlı oldum. Təbii ki, yenidən azadlıqdayam, hüquq müdafiəçisi və jurnalist olaraq fəaliyyətimi uğurla davam etdirəcəyim inşallah və Azərbaycan xalqının daim xidmətindəyim. Bildirdiniz ki, daha da belə güclü oldunuz və bu işlərə belə deyim, daha çox işləmək həvəsindəsiniz. Və haradan başlayarsınız? İstəyərdim, vardır deyə. Çünki bu, sizin həbsə düşdüyünüz vaxtla, indiki vaxt arasında bütün məsələlərdə Azərbaycanda çoxlu dəyişikliklər var. Hər halda özünüz də bunu hiss edirsiniz. Hı. Və necə planlaşdırırsınız? Haradan başlayarsınız? Necə başlayarsınız? Təbii ki, həbsdə olarkən Azərbaycanın ən böyük uğuru bu. 30 ilə yaxın işğal altında olan Qarabağ məsələsinin həlli idi və bu bizim Azərbaycan ordusunun bir zəfəri idi, buna çox böyük sevindim. Amma hələ də məhkəmə hüquq sistemimizdə ciddi problemlər var və hakimlərin məsələlərə yanaşmasında çox sayılı qüsurlar var və təbii ki, mən bugün artıq azadlıqdayım və yenidən bu hüquq sahəsində insan hüquq azadlıqlarını müdafiə etməkdə fəaliyyətimi davam etdirəcəyəm və hər kəs bizə müraciət edə bilər və biz, mənim daim bir şüarım olub ki, hüquqları pozulmuş hər kəsin yanındayam. Fərq etməz mənim üçün. Əgər bir şəxs iddia edirsə ki, onun hüquqları pozulub, həmin şəxsin pozulmuş hüquqlarının bərpası və təminində mən yaxından kömək etməyə hazıram və mən inanıram ki, konstitusiya və qanunların habelə Azərbaycan Respublikasının tərəfdarı çıxdığı beynəlxalq müqavilələrin müddəalarına uyğun olaraq həmin problemlərin həll olunmasına nail ola bilərik. Siz özünüz də həbsə olanda çox mübarizə apardınız ki, öz günahsız olduğu sübuta yetirəsiniz və bildiyimizə görə də siz vaxtından tez azadlığa çıxdınız. Hüquq müdafiəçilərin fəaliyyəti sizi qane etdi mi? Sırf sizin işinizdə hansı irəliləşdirə, hansı uğurlar oldu ki, siz vaxtından əvvəl çıxdınız, yoxsa bu sizin öz fəaliyyətinizin nəticəsidir? Yox, gərək haqqı olan insanların haqqını yerə vurmayaq. Yəni, istər insanlıq keyfiyyətindən, istər din baxımından, bu düzgün olmaz. Təbii ki, hüquq müdafiəçisi Novella Cəfəroğlu, Səadət Bənəmiyarı mənim məsələmdə obyektivi nümayiş etdirdi və onlar Ədliyyə Nazirliyinin xüsusi komissiyasına mənim təqdim edilməyimi məqsədə uyğun hesab etdi və hətta bir məsələni qeyd edim ki, noyabr ayının 17-sində təşkil olunmuş Ədliyyə Nazirliyinin xüsusi komissiyasının iclasında hüquq müdafiəçisi Səadət Bənəmiyarı mənim məhz video konferans vasitəsilə görüntüləməmi xahiş etdi, məni qəbul etdi və bundan sonra Xəzər rayon məhkəməsinin hakimi Hüseyin Hüseyinlinin sədrliyi ilə 2 dekabr tarixində məhkəmə iclası oldu və tərəfindən verilmiş ərzə təmin edilməklə cəzanın çəkilməmiş qalan hissəsindən vaxtından və şərti azadlığa buraxıldım və təbii ki, mən çox yaxşı bilirəm ki, mən heç bir təqsirim olmayıb, mən günahsız olaraq həbsə sürüklənmişəm. Bildiyiniz kimi, iki öncə mənə dedilər ki, rüşvət almışsan. Cinayət məcəlləsi 311-ci maddəsi ilə ağır cinayətə törədilməsində təqsiri bilib cinayət məcəlləsinə cəlb etdilər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Novruz Kərimovun 24 oktyabr 2018-ci tarixli hökmü ilə İqtidai İstintaq Orqanı rəisi üzrə ittiham öz təsdiqini tapmadığından əməli tövsiyə verildi 182-ci maddəyə. Həmin işdə də zərər çəkən tanınmadı, yəni bilinmədi cinayətin qarşı tərəfi kimdir. Cinayəti subyekti mən olsam da obyektiv və obyektiv cəhətini xarakterizə edən hallar yox idi. Və mən hazırda fəaliyyətimi davam etməkdə israrlıyam və inşallah beynəlxalq təşkilatlara müraciətlər yollamışam. Artıq Avropa Şurası Parlament Assambleyasından dünən cavab məktubu almışam və inşallah Avropa İnsan Hüquqları Məhkəməsində bu məsələni mübahisələndirəcəm. Bundan başqa həmin iş üzrə Bakının Sabunçu rayonunda yerləşən 187 nömrəli məktəbin direktoru Nailə Məmmədovanı şahid kimi göstəriblər. Və biz sonradan onunla və onun qardaşı Rasim Məmmədovla əlaqəmiz oldu və biz bu, öz aramızda bu məsələni çözə bildik. Çünki Nailə Məmmədovanın bu məsələdə hər hansısa bir əli yox idi, bu açıq məsələ idi. Hə,
Hətta kimin əli olur olsun belə, məhkəmə hakimiyyəti həmin o qanun pozuntularını aradan qaldırmalı idi. Yəni istintaq orqanı laf belə desək, məni qanunsuz cinayətə məsuliyyətə cəlb etmişdirsə də belə, məhkəmənin borcu idi ki, bu məsələni araşdırsın. Çünki məhkəmə istintaqı zamanı toplanmış sübutlar tədqiq olunur və məhkəmə hakimiyyəti də digər dövlət orqanları kimi bu cür qanunsuzluqların üzərində sükutla izan keçdi. Hüquq müdafiəçilərin fəaliyyətini əsas təkamülə qüvvərdən biri mediadır. Restəli bu sualı bu cür qoyaq ki, siz həbsdə olanda media sizin belə deyək, iddia etdiyiniz, yəni günahsızsınız. Bu prizmadan yanaşırdı məsələ. Ümumiyyətlə, bu problemi nə qədər işıqlandırırdı? Siz razı qaldınız mı medianın fəaliyyətində? Mən daim ədalətli və hüquqi mövqədən çıxış etmək üstünlüyü vermişəm. Elə başda siz olmaqla Teymur Kərimov, Teleqraf İnformasiya Agentliyinin Hacı Zeynalov, Kanal 13-ün rəhbəri hörmətli Əziz Orucov və onun komandası çox böyük diqqət qayğısı olub və bugün Azərbaycan xalqı açıq aşkar bilməlidir ki, Azərbaycan mediasında Kanal 13-ün böyük rolu var və Kanal 13 rəhbəri Əziz Orucovun bugün Azərbaycan xalqının problemlərini işıqlandırmaqda, həmin problemlərin həll olunmasında böyük xidməti var. Bu xidmət əvəzsizdir və bugünkü gün mən tam əminliklə deyə bilərəm ki, Azərbaycan mediasında müstəqil və cəsarətli həmkarlarımız çoxdur və adlarını çəkdiyim şəxslərə də mən minnətdarlığımı dönə-dönə bildirirəm. Çox sağ olun. Təşəkkür edirəm sizlərə.